66 yaşlı kəpənəkçi kənd sakini Aşıq Mirzə Məmmədov 35 ildir ki, aşıqlıqla məşğul olduğunu deyir. O sazdan əvvəl qarmon ifaçısı olub. Onun sözlərinə görə ailədə 9 övlad olublar. Məmmədovun qardaşları da musiqiyə böyük maraq göstəriblər. Mənim 8 qardaş bir bacı olmuşuq. Mənim qardaşlarım hamısı yaxşı çalan, oxuyan. Onların nəsə fələyin işidir. Onların dünyasını dəyişəndən sonra mən məcbur oldum ki, sazaz keçmək, onların səsini yaşatmaq üçün. Hər öydə bir saz asılmışdı. 5 saz girəndə bana deyirdi ki, saz deyirdi ki, məni nəsə çalmaq lazımdır. Doğrudan deyil oldu. Günlərin bir günündə çox zulmlar çəkdim. Nəsə də sazı götürdüm. Allah rəhmət etsin ustadlarımıza. Bütün sizin keçmişinə mara var. Deməli, mən ilk dəfə müraciətim olub xan kəmanlara. Allah rəhmət eləsin. O dedi, oğlum, sən gözəl qarmon çalıysan. Qoyları gedirdi, hamımız barılan. Sonra nəsə mən ondan çox xahiş elədim. Mənə çox dedi ki, sən artıq qarmon mükəmməl çalırdın. Dedi ki, sazı götürdün, dedi, bu ümumi köyüdü, bu baş köyüdü, bu ruhani köyüdü. Bu köyləri göstərəndən sonra mən geciyi gündüzə qatdım, gündüzü gecə, gecə gündüz başladım çalmağa. Yavaş-yavaş qardaşlarımın səsini yaşatmağa başladım. Aşıq deyir ki, əvvəllər ailəsinin ehtiyaclarını qarşılamaq üçün tədbirlərə, toy məclislərinə gedirmiş. O, koronavirusun yayılmasının qarşısını alması üçün tətbiq olunan qadağaların, toylara qoyulan məhdudiyyətlərin ona və musiqi yoldaşlarına ziyan verdiyini deyir. Musiqiçilər hamısı gözləyir ki, tezliklə bu korona götürülü aradan yenə həyat davam eləyə, hamı ailəsi üçün nə tədbirlər dolanma pulu qazana bilər. Artıq başlı 2 ildir, 2 il qədəm olub. Ancaq biz də bir musiqiçilər ki, musiqiçiləri görə bilmirik. Ya telefonla zəngləşirik, ya yolda izdə olanda maska şəklində bir-birimizdən görüşürük. Buna görə də talih təbiyyətdən arzum budur ki, tezliklə bu virus, bu qara bulud üstümüzdən aralansın. Bütün hər şey öz axarına düşsün, gözəl günlər, hamının ailəsində gözəl gün olsun, o cümlədən müşüksülərin. Toylar olanda hər şey qayda qanunla gedir. İndi bu virusun bizə nəinki bana bütün müşüksülərin hamısına təsir bağışladı. Belə ki, demək olar ki, 2 ildir biz başlı elə övdən heç arada çıxmırıq. Toylar yox, bir şey yox, iş yeri yox, bir yandan köməkdarlıq yox. Çox çətinliklə dolanmalar müsiqiçiləri adından deyirəm, çox çətinliklə. Biz nə edək ki, biz də bir öz aləmiz üçün, balalarımız üçün bir dolanma pulu ola ki, biz onlarla dolana bilək. Hökumətə koronavirusun yayılmasının qarşısının alınması üçün qəbul etdiyi qərara görə toylar, doğum günləri, yas mərasimləri və başqa sosial tədbirlərdə insanların sayı 10 nəfərdən artıq olmamalıdır.
Tan tan.